Ve bir son dəqiqə xəbər var, bilmem, mənim üçün də qəribə oldu, amma xəbər deyə bir açıqlamadır, Zahid Orucun açıqlaması, Zahid Oruc təsadüfi açıqlamalar vermir, söhbət İnsan Hüquqları Komitəsinin sədri Zahid Orucun verdiği açıqlamadan gedir ki, deyir ki, millət vəkili Fazil Mustafa'ya qarşı silahlı hücuma Milli Məclis hüquq siyasi qiymət verir, martın ikisində Hacı Şahinin müəmmalı ölümü, martın 4-də hipermarketə hücum, martın 9-da Bakıda silahlı atışma və martın 28-də millət vəkilinə sui-qəsd vahid bir zəncirdə birləşir, deyir. Hacı Şahinin ölümünü de bu kateqoriyada, eyni kateqoriya üzrə demək, hallandırır Zahid Oruc ve deyir ki, terrorun silahı nə olursa olsun, onun əsas niyyəti xalqın üzerinde dövlətdən üstün hakimiyyət kazanmaq, qorxu, xof ve təşviş ilə ictimai təhlükəsizliyə zərbə vurmaq ve bu yolla dövlət siyasətinə təsir göstərməkdir. Yəni, yenə deyirəm ki, bunu Zahid Oruc deyir, İnsan Hüquqları Komitəsinin rəhbəridir, konkret rəhbərlik etdiyi qurum var, az önce bir hatırlatma etdik bu istiqamətdə. Yəni bu hadisələrin hamısını eyni kateqoriya üzrə təsnif etmək sizcə nədən xəbər verir? Hacı Şahinin ölümü də bu kateqoriyadadır mı sizcə? Bir həftə 10 gün əvvəl xatırlamıram, bəlkə də sizin kanalda olmuşdu. Mən də demişdim bunu. Sadəcə mənim saqqalım yox deyə sözünü. Yox, valla saqqalın adı da Milli Məclisin komitə sədri demək. Yox, amma Zahid Oruc təsadüfi danışmır da, yəni bizim hiçbirimiz təsadüfi danışmır. Özü danışmır. Heç yanlış anlamayaq, amma mən deyirəm bunu. Özü danışmır. Özü danışsaydı Xanlar Vəliyevə durub cavab verərdi. Xanlar Vəliyev onu başıboş adlandıranda. Zahid Oruc kimdir özü danışsın? Azərbaycanda hansı deputat özü danışa bilər? Yaxşı, kim danışdırır və niyə Hacı Şahin məsələsi də bu işin içinə girir? Onunla lazımdır kim danışdırır? Sizin versiyanız nədir? Yəni nəyə görə bunların bu siyasi... Hacı Şahin məsələsi bu məsələyə heç aid edilmirdi. Biz onu təbii ölüm, infarkt, ürək xəstəliyi, axşam getdi. Gəlin hələlik deyək ki, bu daha çox əhaliyə hesablanmış bir mesajdır. Gəlin belə deyək hələlik. Daha, yəni əhaliyə hesab, yəni məqsəd nədir? Mən tutaq ki, düşündüm. Yəni cəmiyyəti səfərbər etmək ki, bizə qarşı böyük planlar var, böyük təxribatlar var. Hacı Şahin sevənləri də bu formada. Təbii, təbii. Bilirsiniz, Hacı Şahin olsun, başqa birisi olsun, dövlətə sadiq insanlar ki var, ictimai çəkiyə malik. Bunlar kritik məqamlarda dövlət üçün çox önəmli adamlardır. Dövlətçi düşüncəli adamlar. Mən avanturistlərdən danışmıram. Nə bilim, başqa dövlətlərə xidmət edənlərdən danışmıram. Bu mənada Hacı Şahinin itkisi, Hacı Şahin itkisi Azərbaycan üçün böyük itkidir. Hər halda Hacı Şahini biz avanturist kimi tanımamışıq, radikal kimi tanımamışıq. Təsəvvür edin ki, o adamın minlərlə, məlum oldu ki, 10 minlərlə ardıcıları var, tərəfdarları var. Hacı Şahin kimi insanlar kritik məqamda o insanları yönəldə bilər lazım olan, düzgün olan istiqamətə. Elədir mi? Doğru. Bu məzar üzərində bilirsiniz, uzun bir gedir və sonra dayandırıldı o proses. Ondan mı hökumət qarşısını almaq istedir? O təxribatlardan mı çəkindi hökumət? Ailənin adından daha gəlməyin, təmir işləri gedəcək dedi. Bilmirəm. Çünki, yəni bu açıqlamayla mən o açıqlama arasında artıq bir bağ qurmağa çalışıram. Mən başqa şey bilirəm, Sevinç xanım. Azərbaycan hakimiyyətinin bir dənə pis vərdişi var. Sanki ictimai nüfuz qazanmış adamlardan qorxurlar. Ondan qorxmaq lazım deyil. Pozuculardan qorxmaq lazımdır. Və hökmən çalışırlar, hamını ləkələsinlər, hamını qaralasınlar, hamını sıradan çıxarsınlar. Hacı Şahin nəzərdə tutma, ümumiyyətlə deyirəm. Və belə bir xətt var. Hacı Şahin kimi insanlar, başqaları olsun, Allah rəhmət eləsin Hacı Şahinə. Bunlar Azərbaycan üçün, xüsusilə söhbət dindarlardan gedirsə, Azərbaycanda bax, bugün aparılan bu həbslər, filanlar, onların arasında da, bilirsiniz nə rayonlarda nə baş verir? Bundan istifadə edib narkotiklə tuturlar dindarları. Artıq kütləvi xarakter alıbdır. Pul xatirinə, nə bilim, nə xatirinə, hesabat... İstifadə halları var. Bəli, bəli, ən qədər məlumatlar gəlir. Buna son qoymaq lazımdır. Bu insanları bu təhdidlərə, bu təzyiqlərə məruz qoymaqla biz əlimizlə düşmənə yem veririk. Bunu anlamaq bu qədər mi çətindir? Niyə biz öz insanlarımızı... İndi özümüzdən uzaqlaşırıq. İndi dindardır da, tutalım ki, hansısa dindarın baxışları mənim də xoşuma gəlmir. Amma mən diqqət yetirmiş ki, mən həmişə onların hüquqlarını müdafiə edirəm. Məni söyüblər, təhqir ediblər Amerika agentinə, İsrail agentinə, nələr, Ukrayna müharibəsi başlayanlar nələr demədilər. Həmin dindarlar, məhz İran yönümlü, onlar həm də yeri gəlmişən böyük əksəriyyəti Rusiya yönümlüdür. Rusiya, belə deyək, layaldır. Yönümlü bir qədər yanlış ifadədir. Amma buna baxmayaraq, mən onları müdafiə edirəm. Niyə müdafiə edirəm? Mən bilirəm, onlar mənim kimi adamı. Birincisi, mənim siyasi iddiam yoxdur, dəfələrlə dediyim kimi. İkincisi, onlar isə məni dəstəkləməzlər. Onların çox dar baxış bucağı var bu məsələlərə. Ancaq öz cəmiyyəsindən olanı. Amma bizim vətəndaşlarımızdır. Və biz bu riskli
kəsimi təzyiqlərə məruz qoymaqla faktiki olaraq onlarda dövlətə, vətənə, millətə, xalqa, ölkəyə bir ehtimatsızlıq yaradırıq. Ehtimatsız yarandığı halda o nə edir? O artıq hazır qurbandır başqaları üçün. Bax, bu mənada deyirəm. Hacı Şahin ölümü, qəfil ölümü və məsələyə həkim kimi yanaşıram və həkim kimi deyək ki, istənilən adam qəflətən ölə bilər. Məlum məsələ. Əgər ürək xəstəsidirsə, bu xəstəlik olmayıbdır. Bu, aktiv həyat tərzi yaşayan adamdır, sağlam həyat tərzi yaşayan adam olub, içmir, çəkmir və s. Və bu insan niyə bu yaşda birdən qəfil ölməli idi? Və nəhayət, Hacı Şahinin mövqeyi, Hacı Şahinin dini belə deyək, platforması, onun insanlara aşıladığı anlayışları, üslubu Azərbaycan dövlətçiliyinin maraqlarına zidd deyildi. Bu mənada, təbii mən o zaman dedim ki, nələr araşdırılmalıdır? O cümlədən Hacı Şahinin ölümü bir daha yenidən araşdırılmalıdır.